Gördüyünüz bu bina Səməndər Musayev adına Uzunboyat kənd orta məktəbidir. Ötən əsrin ortalarında fəaliyyət göstərən məktəbin binası müasir tələblərə cavab vermir. Ona görə də fevral ayından yenisi dikilir. Mənim də uşaqlarım burada oxuyub. Mən özüm də burada oxumuşam bu köhnə məktəbdə. İndi nəvələrim də oxuyur. Biraz məktəbimizə çox vəziyyət pisdir, uşaqlar soğuqdur. Biz uzun illərdir ki, yeni məktəbimizin tikintisini səbirsizliklə gözləyirik. Çünki köhnə məktəbimizin belə olması bizim həm təhsilimizdə də mənfi təsirlər göstərir və nəhayət ki, artıq yeni məktəbimizin tikintilərinə başlanılıb. Məktəb binasının yenilənməsi tədris prosesini müasir tələblərə uyğun qurub, təhsilin keyfiyyətini yaxşılaşdırmağa imkan verəcək. Bunun üçün binada sinif otaqlarından əlavə, laboratoriyalar, əmək təlimi və kompüter otaqları, idman və aksalları, kitabxana və yeməkxana olacaq. İki mərtəbəli məktəb binasının hazırda birinci mərtəbəsi inşa edilir. Çox keyfiyyətli tikinti işi gedir, özünüz də şahid oldunuz. Demək olar ki, belə bir məktəb heç rayon səviyyəsində bəlkə də ilk olacaq. İndi biz çox səbirsizliklə gözləyirik ki, gördüyünüz bu yeni məktəbdə biz daha da uğurlar əldə eləyək, yeni nailiyyətlər əldə eləyək. 264 şagird yerlik yeni məktəb binası 4 korpusdan ibarətdir. Məktəbin istilik sistemi üçün həyətdə qazanxana da tikiləcək. Eləcə də abadlıq işləri görüləcək. Müasir avadanlıqla təchiz olunan məktəb gələn il istifadəyə veriləcək. Elnur Teymurov, Elçin Qurbanov, Röya Qarabağlı, Xəbərlər.